Siz dünyanın hər hansı ölkəsinə baxsız, baxın, bexüsus tövsiyə yaftı ölkələrinə gedin baxın. Arvadlarla kişilərin nərxi işləməyi təqribən bərabərdir. Hətta bəzən arvadlarla nərxi üstluqdur. Bexüsus Çində, Amerikada, Rusiyada bütün o tövsiyə yaftı ölkələrdə gedin baxın. Amma burada indiki taza arvadlar və xanımlar gəlirlər, işləyirlər. Bir dənə xanımla danışsan ki, işləyirsən deyər, mən də söyürəm oturam evdə xanımlıq eləyəm. Necə oturam evdə xanımlıq eləyəm? Nərxi arvadların işləməyi İranda %14-dür, %14. Və indi də ki, yavaş-yavaş işləyirlər xanımlar, öz istədiklərindən dəri, meyli daxiliyə görə dəri, şərait iqtisadi da bəis olublar işləyirlər. Ki bu düz dəri. Tamamilə tövsiyə yaftı ölkələrdə sə xanım sə ağa. Elə əvvəldən də o cür bara gəliblər mədrəsələrdə. Bunlar öz əlaqəsi olan işlərdə şeylər işləyirlər. Rəbti yoxdur xanım da ağadır. Baxın, biz əvvəldə başlayırıq bu əqaid köhnəmizi dəyişək. Bu köhnə ideologiyalarımızı gərək dəyişək. Kişilərdə də var ha. Kişilər görsə qeyrətli çıxır. Mən qoymaram xanım işləyə. Sən kimsən? Necə sən qoymasan xanım işləyə? Sən onun nə qarəsisən? Özünə görə haqq intixab var. Sən kimsən ki, ona təslim tutursan? Baxın, evlənmək bu mənə deyil ki, sən dursan öz xanımla kollan təslim tutursan. Xeyr. Evlənmək budur ki, o öz haqqı var, sən də öz haqqın vardır. Siz bahəm olsunuz ki, bahəm pişrəft eləyəsiniz, irtiqa tapasınız. Sən xanımın üstündə heç bir bərtəriyyətin yoxdur. Heç bir ərzəhiyyətin yoxdur sən xanımın üstündə. Sən kimsən ki, xanımla təslim tutasan? Bəs bu köhnə fikirlər həm ağalarda var, həm xanımlarda. Və bunlar görə silinə və aradan gedə. Yoxsa İran həman İrandır. Bir dənə mənim yoldaşım vardı. Dedi ki, İran onda cürgənər ki, bir 10-15 dənə bomba həstəyi salarlar. Bütün İranın cəmaatı ölə, Almandan, Japondan gəlirlər burada əvvəldən tol demək istəyirlər, bura ölkəyə təbliğ edir. Cəmiyyəti əvvəldən Japondan Almanlılar olur. Onda bir yol İran bəyə bizə qalxa. Ta vaxt ki, bizim bu əqaidimiz dəyişilməyibdir, hər nə oyunda gəlsə bizim başımıza haqqımızdır və dövlətə də heç rəbti yoxdur. Elə dövlət də bizim içimizdən çıxır.